Salam, hepinizin Hepinize axşamı olan. xeyir. E, Ee, Mənim adım Sidiqə Məmmədova. Müəllim kimi Dillər Universitetində çalışıram. Eyni zamanda həm də Dillər Universitetinin laborantıyam. Bunu həmişə deyirəm, çünki mən işləməyə Dillər Universitetində laborantlıqdan başlamışam. Eyni zamanda praktik psixoloqam, eyni zamanda davamlı olaraq təlimlər verirəm. Yəni danışmaqdan, bildiklərimi, öyrəndiklərimi ötürməkdən insanlara böyük bir zövq duyuram. Bugünkü bizim mövzumuz deməli, kölgədən işığa, utancaqlıq və qısqanclıq kölgəsindən özgüvən işığına keçiddir. Mən kənardan meditasiya musiqisi qoyacağam və bu meditasiya 111 Hz-likdir. Yəni həm mənim danışdıqlarım sizin beyninizə daha yaxşı həkk olacaq, həm də belə musiqilər sizi bütün o ətrafın səs-küyündən, günlük o təlaşdan, həyəcandan hamısından sizi fokuslayır məhz bura. Ona görə mən bunu qoşuram və biz başlayırıq. Və alt başlıq olaraq da utancaqlıq və qısqanclıq kölgəsindən özgüvən işığına keçiddir bizim mövzumuz. Bütün bunları, bütün bu adı hamısını slaydlarım ərzində mən sizə danışacağam, bölüşəcəm. İlk öncə nədən başlayırıq? Özünü tanı və qəbul et. Ümumiyyətlə, bəlkə də mən deyərdim, NASA-ya getmək daha asandır. Nəinki insanın özünü olduğu kimi qəbul eləməyi, özünlə barışıq olmağı, bu halı ilə bir münasibət yaşamağı, yəni daha belə deyim, son dövrlərdə də daha çətinləşən bir prosesdir. Ona görə də mən istəyirəm birinci siz özünüzə belə bir sual verəsiniz ki, sən kimsən və bu həyatda kim olmaq istəyirsən? Bu sualı düşünün bir dəqiqə ərzində. Özünüzü kim hesab edirsiniz? Və fikir verin ki, mən kiməm deyəndən sonra özünüzə birinci müəllim deyirsiniz, şagird deyirsiniz, tələbə deyirsiniz, kiminsə qızı deyirsiniz. Nə deyirsiniz özünüzə? Kimlər özünə deyir ki, mən müəlliməm, mən tələbəyəm, mən filan kəsin qızıyam. Bunlar rollarımızdır. Biz bugün bütün bu rollardan sıyrılacağıq və mən kiməm deyəndə birinci insanam. Buna fokuslanacağıq. Sonra mən qadınam. Buna fokuslanacağıq. Sonra digər bizim rollarımız gələcək. Və əgər biz özümüzdə kim olduğumuzu və bu həyatda kim olmaq istədiyimizi bilsək, o vaxt bizim daxili harmoniyamız yaranacaq və biz həm insanlara rahat sərhədlər qoya biləcəyik, həm insanların sərhədlərinə hörmətlə yanaşa biləcəyik, həm də inkişaf eləyəcəyik. Yaxşı, bəs özünü tanımaq nədir? Ümumiyyətlə, niyə bu qədər məşhurdur bu söz? Niyə bu söz altında bu qədər kitablar yazılıb? Çox bizə maraqlıdır. Bu, ümumiyyətlə, psixologiya aləmində həmişə verilən bir sual olub. Burada iki hissəni sizə qeyd edəcəm. Bir, zehni və emosional fərqindəlikdir. İnsan öz daxili dünyasını, duyğu, düşüncə və hisslərini bastırmadan, qorxmadan izləyə bilməsidir. Hansı hadisələrin bizi niyə qıcıqlandırdığını dərk etmək fərqindəliyin ilk böyük addımıdır. Bu nə deməkdir? Biz müəyyən hadisələr yaşayırıq və bildiyimizə görə insanoğlu ən çox acı çəkdiyi, ən çox travma aldığı hadisələri daha belə beyin onu xüsusi bir məlumat kimi sanki saxlayır və bizim sonrakı yaşantımızda
bizi qıcıqlandırıcılar vasitəsilə yadımıza salır. Və niyə yadımıza salır? Məsələn, deyək ki, uşaq yaşlarında bir məsələn qız uşağına və oğlan uşağına fərqi yoxdur. Zorla anası yemək yedizdirib həmişə. Bu yemək də olub, deyək ki, qarabaşaq. Və bir müddət keçdikdən sonra həmin məsələn Aysel, adı deyək Aysel olsun. Aysel gəlib 30 yaşına o qarabaşağı görəndə ürəyi bulanır, özünü pis hiss eləyir, halsızlaşır və başa düşmür ki, yəni belə deyim, dərk etməsinə gəlmir ki, mən niyə qarabaşaqdan bu qədər iyrənirəm? Niyə onu görəndə mənim ürəyim bulanır? Burada özünü izləyə bilmək və özünü görə bilmək anında ki, bu həmişə belə deyim də özümüz özümüzə bunu çox vaxt eləyə bilmirik. Bu daha psixoterapiya ilə gedən bir müddətdir. Və özünə sual verəndə ki, axı bu qarabaşağın nəyi var ki, mən ona iyrənim? Onun elə bir spesifik qoxusu yoxdur, onun elə dəhşət spesifik bir dadı yoxdur, amma mən ondan iyrənirəm. Bax, o an dayanıb və düşünəndə o qarabaşağın əslində ona bir hiss yüklədiyini, ona bir məna yüklədiyini yadına salanda artıq orada o məsələ başlayır həll olmağa. Türklər deyir, çözülməyə. Elə bil o bir qarmaşıq bir sap topusu düşünün. O başlayır yavaş-yavaş açılmağa. Çünki o bilir ki, o məna yükləyib o qarabaşağa və keçmişi ilə bağlı olan bir məsələdir bu. Artıq o qarabaşağı görəndə heç də yəni iyrənmir və onu hətta yəni ona qidalana da bilir. Onun faydalarından istifadə edə bilər. Və yaxud da ki, münasibətlərdə. Əgər münasibətlərdə hər hansısa bir travmatik hadisə yaşamışıqsa, biz gələcəkdə artıq həmin münasibətə qarşı bizdə bir neqativ fikir formalaşır. Biz elə bilirik ki, məsələn, bütün kişilər eynidir, bütün qadınlar eynidir, bütün müəllimlər eynidir, bir ümumiləşdirmə edirik. Yəni yaşadığımız o travmamız bir ümumiləşdirməyə yol açır. Və biz baxmadığımız müddətdə ki, mənim ilk dəfə hansı təcrübə ilə bu baxışa sahib olmuşam və bədənən qəbul etmədikdə bizim yəni belə deyim də bəzi insanlarda ömür boyu davam edən bir müddət olur ki, məsələn ömür boyu bir problem yaşayıbsa bir hadisədə, bir insanla bağlı artıq bütün o qəbirdən olan insanları eyni görməyə başlayır. Və bu həmçinin onun özünə də əziyyət verir. Və burada qorxmadan izləyə bilmək nə deməkdir? Bir müddətdən sonra insan özünə o qədər sahib çıxır ki, özünə sahib çıxır da söhbət gedir. Artıq insanın özünlə bölüşmədiyi, özünə etiraf edə bilmədiyi heç nə qalmır. Və o acının, o kədərin ən dərininə düşəndən sonra onda bir aydınlanma, bir işıq doğur. Və artıq onun həyata baxışı, artıq insanlara yanaşması tamam fərqli olur. Çünki artıq orada bir o travma vardı və o həll olundu. Bəs burada davranış modellərinin kəşfi nədir? Həyatda fərqinə varmadan təkrarladığımız reaksiyalar var. Bu reaksiyalar bizim seçilmiş davranışlarımıza keçdiyi anda və əgər bu təkrarladığımız reaksiyalarda bir neqativlik varsa, artıq bu bizim bütün həyat ssenarimizi belə deyim, belirləyir. Yəni avtomatik reaksiya bizim artıq şuurlu seçimimizə keçir. Bu nə deməkdir? Deyək ki, adını deyək Məmməd. Məmmədin 10 yaşı var və Məmmədin atası ilə anası 10 yaşında ayrılıb və Məmməd yəni atasız böyüyüb, sırf anası ilə böyüyüb. Bu müddət ərzində onun dayısı tez-tez onlara gəlib gedib və Məmmədin artıq bir kişi obrazı, bir ata fiquru kimi onun dayısı formalaşıb. Dayısının bəzi çatışmayan xüsusiyyətləri var, o aqressivdir, daim özünü sübut eləməyə çalışır və özünü ata kimi göstərməyə çalışır. Məmməd daxildən onu hiss eləyir ki, əslində həmin o insan onun atası deyil, dayısıdır. Amma məcburiyyətdən fiqura ehtiyacı var.
dayını başlayır ata kimi görməyə. Və yavaş-yavaş böyüyür. Artıq Məmməd kiminsə atası olmaqdan qorxur. Və o başlayır ailə qurmamaq üçün qadınlarla arasını uzaq tutmağa. Və yaxud da münasibət başlayanda maksimum 5-6 ay çəkir. O qorxur ki, daxilən qorxur. Bu hələ şuur səviyyəsində deyil. O qorxur ki, birdən ailə qurar, ayrılar və yenə kimsə onu əvəzləyicisi olar. Burada nə baş verir? O avtomatik bunları eləyir. Onun xəbəri yoxdur ki, əslində o baş vermiş 10 yaşındakı hadisədən sonra dəyişilib, onun xarakteri belə formalaşıb. Və həmin insanın həyat ssenarisi nədir? Əslində ailə qurmaq istəsə də ailə qurmur. Əslində övlad sahibi olmaq istəsə də övlad sahibi olmur. Əslində qadınlarla negativ danışmaq istəməsə də negativ danışır. Deməli bunlar nədir? Avtomatikləşir və onun həyatına, qədərinə belə deyək də çevrilir. Yəni burada əgər siz özünüzdə hər hansısa bir situasiya zamanı problem görürsünüz ki, məsələn də bax burada mən qışqırmaq istəməzdim, amma qışqırdım. Burada mən özümdən çıxmaq istəməzdim. Burada mən istərdim ki, özümü idarə edə bilim, amma idarə edə bilmədim. Bunun səbəbi nədir? Və bunu deyəndə dayanın. Bunu deyəndə dayanın, öz-özə sual verin. Bu doğrudan mənəm? Yoxsa mənə öyrədilən bir şeydir? Yoxsa mənim bu vaxta qədər gördüyüm, öyrəndiyim o şəkildir və mən ancaq o şəkilə baxıb həyatımı qururam. Yaş dövrlərinə görə inkişaf mərhələləri və təməl əldə olunan bacarıqlardan sizə danışmaq istəyirəm. Burada düşünürəm ki, övladı olan analar da var, burada bəlkə ana olmağa hazırlaşan xanımlar da var. Ona görə həm öz uşaqlarımız üçün, həm öz uşaqlığımız üçün bunu bilməliyik. 2-3 yaş nədir? Mən konsepsiyasının yaranmasıdır. Mənim istəyim nədir? Və şəxsi sərhədin ilk dərki 2-3 yaşında baş verir. O bəzən də buna deyir ki, 3 yaş sindromu. Bu niyə belə adlanır? Böhran yaş dövrü niyə adlanır? Çünki ilk dəfə 2-3 yaş arası uşaq başlayır bu mənimdir deməyə. Bunu mən eləyəcəm. İcazə ver, məsələn, mən özüm gedim, mən özüm soyunum, mən özüm geyinim, mən özüm yeyim. Və əgər bu yaşda icazə verilməsə uşaqlara özləri yeməklərini dağıtsalar da, töksələr də yesinlər. Məsələn, özləri həyətdə valideynlə birlikdə sərbəst gəzsinlər, oynasınlar, özlərini ifadə eləsinlər. Bu vaxt uşaqda ilk qırılma bax, məhz o anda başlayır. Mən keçir arxa plana, başqaları gəlir ön plana. Yəni deməli, mənim fikrim önəmli deyil, ətrafdakı fikirlər, ananın, atanın, bacının, qardaşın fikirləri daha önəmlidir. Və onların sərhədlərinə görə, onların istəklərinə görə hərəkət etməyə başlayır. Və çox vaxt terapiyalar zamanı biz pasientlərdə nəyə görürük? İlk qırılma anı çox vaxt 1-2-3 yaş arasında olur. Bir də 6-7 yaş arasında. Çünki 6 yaşa qədər o xarakterin əsas təməlinin qoyulmasıdır. İlk mən deməyə başlaması 3 yaşdır. Ona görə də bu 0-6 hətta 7 yaşa qədər mərhələ çox həssas, çox belə deyim, uşağa qarşı da diqqətli olunması gərəkən bir mərhələdir. 12-18 yaş mərhələsi nədir? Burada kimlik axtarışı dövrüdür. Burada mən kiməm sualı başlayır. Mən haraydım? Mənim cinsim nədir? Mən kimə maraq duyuram? Çünki orada bizdə 6-12 yaş arasında Freydin cinsəl inkişaf nəzəriyyəsinə görə bizdə 6-12 yaş daha latent mərhələdir. Yəni gizli mərhələdir. Orada oğlanlar da, qızlar da cinsi olaraq inkişaf edir. Amma ortaya təhsil, təlim, məktəb mühiti daxil olur deyə artıq belə deyim, fikri oğlanların da, qız uşaqlarının da cinsi inkişafdan çox təlimə yönəlir.
Amma artıq 12-18 yaşda hormonların artıq qalxmasına, yəni belə deyim, təxminən 10-11 yaş arası erkən yeniyetməlik başlayır, artıq 12 yaş yeniyetməlik yaş dövrüdür. Bu yaş dövründə hormonların qızlarda androgen hormonları, oğlanlarda testosteron hormonları qalxması ilə bir yerdə artıq təlim, təhsil müəyyən qədər geri plana, cinsel inkişaf ön plana gəlir. Həm bədən dəyişiklikləri qızlarda başqa cür, oğlanlarda başqa cür olur. Və burada deyir ki, mən ümumiyyətlə oğlanlardan xoşum gəlir, yoxsa qızlardan. Mənim də özümdən xoşum gəlir. Mən ümumiyyətlə nə eləmək istəyirəm? Mən hara gedəcəm? Mən niyə belə yaradılmışam? Mənim qollarım niyə belədir? Mənim əlim niyə belədir? Bax, bu yaş məhz bu yaş dövrüdür. Yəni belə çoxlu özünə suallar verdiyi. Bax, 0-6 yaş arası daha çox valideynlərimizə sual veririk. 12-18 yaşı daha çox özümüzə sual veririk. Və əgər 0-6 yaş arasında valideyn nə qədər səbirlə, gözəlliklə, hüzurla, şəfqətlə o sualları cavablandırsa və uşaqda özünə qarşı sevgi formalaşdırsa, 12-18 yaşında uşaqların özünə verdiyi suallar daha pozitiv, sualların cavabları daha pozitiv olacaq. Sizin bir siz özünüzdə fikirləşin. Siz özünüzə sual verəndə o sualın cavabı daha çox neqativ olur, yoxsa pozitiv olur? Məsələn, mən gözələm, mən ağıllıyam, mən bacarıqlıyam. Bir dənə düşünün görün bu sual özünüzdə ilk vaxt nə ağlınıza gəldi? Əgər gəldisə, mən kifayət qədər yaxşı deyiləm, mən bacarıqsızam, mən daha da yaxşı ola bilərəm. Deməli, sizin 12-18 yaş arasında verdiyiniz cavablar da bunlar idi. Və o 0-6-ya qədər sizin verdiyiniz suallarda bir neqativ, sualların cavablarında bir neqativlik olub. Və ona görə də artıq daxili cavablarınız neqativ üzərində qurulub. Və biz ən çox psixoterapiyada nə edirik? Obrazları dəyişdirmək. Əgər bizdə yargılayıcı valideyn obrazı varsa beynimizdə, bizi sadəcə özümüz olduğumuza görə yox, uğurlarımıza görə, nailiyyətlərimizə görə dəyərləndirən bir valideyn obrazı olubsa ki, bu insanı daha çox mükəmməliyyətçiliyə sövq eləyir. Və bu özü də bir kompleksdir, çox mükəmməliyyətçilik. Çünki mükəmməl insan yoxdur, mükəmməl iş də ola bilməz. Hər bir işin müəyyən bir qüsuru var və o qüsur onu mükəmməl eləyir. Ona görə də biz çalışırıq ki, buna daha çox belə deyim, şema terapiya ilə həmin o şemaları, yəni neqativ şemaları pozitivləşdirək. Bunların yönünü dəyişdirək. 20 plus yaşda nələr baş verir? Artıq burada yetkin dərk etmə və fərqindəlik. Mənim real potensialım nədir? Mən nə bacarıram? Mən nə eləyə bilirəm? Mən nə eləmək istəyirəm? Mən kim olmaq istəyirəm? Bu yaş dövrüdür və bu yaşda çox qarışıq, enişli yoxuşlu bir yaş dövrüdür. Son ümumiyyətlə aparılan tədqiqatlara görə ən sonuncu aparılan tədqiqatda düzdür 30 yaşına qədər deyirlər ki, insan yeniyetmədir. Çünki prefrontal korteks, yəni bizim beynimizin ön lobu, bizim qərar vermə, seçimləri etmə, bunlar hamısı ön lobundan olur və ön korteksdədir. Bu bizdə 25 yaşımıza qədər formalaşır. Yəni rəsmi olaraq 25 yaşımıza qədər yeniyetmə sayılırıq. Bizim yetişkinliyimiz hardasa başlayır 30 yaşımızdan sonra. Bu deyim oğlanlarda da belədir, qızlarda da belədir. Burada bir cins fərqi yoxdur. Ona görə də siz verdiyiniz qərarlara baxsaz, hətta belə deyim 25-ə qədər verdiyiniz qərarların başqa, 25-dən sonra verdiyiniz qərarların başqa olduğunu görəcəksiniz. Və nə qədər ki daxili səsiniz, yenə deyirəm, özünüzə qarşı pozitivdirsə, yenə 20'li yaşlarınızda da öz yolunu insan daha rahat tapa bilir, daha çəkə bilir. Öz yolundan daha rahat gedə bilir. Amma nə qədər özünə qarşı yargılayıcı, özünün sadəcə mənfilərini görür,
belə deyim də, belə insanlar Harvardı qazansalar belə, yenə də, yəni bax məsələn 99 balla deyək də Harvarda daxil olub, deyir ki, mən 100 bal yığmadım. Çünki daxili sabitliyi olmur belə insanların. Mükəmməliyyətçilik, mükəmməllik tələsindən qurtul. Bu çünki bir tələdir. Bu son illərdə ən çox da qurulan bir tələdir. Qüsursuz görünüş, qüsursuz diksiya, qüsursuz geyim, qüsursuz ev, qüsursuz maşın. Yəni o vergüllər artır. Amma onlar hamısı dırnaq içi qüsursuzluqdur. Problemsiz evlilik, problemsiz münasibət, problemsiz həyat yoxdur. Həyatın özü budur. Ölüm var, qalım var, inişli yoxuşdur bizim yaşadığımız həyat. Amma o qədər təbliğ olunur ki bizə, mənim çox mükəmməl həyat yoldaşım var, mənim özüm çox mükəmməlim, mənim dərim çox mükəmməldir. Və yadınıza gəlir bir müddətdən sonra sosial şəbəkədə həmin o influencerlər neynədi? Başladılar üzlərini daha yaxından çəkməyə. Üzlərindəki sızanaqları, saçlarının cansızlığı, nə bilim, bədənlərindəki tüklər, hamısını yaxından çəkdilər. Yaxşı, bəs bu günə qədər siz qüsursuz idiniz. O işıqlarla, kameraların müəyyən qədər, yəni fərqli bucaqlardan qoyulması ilə. Matrix, yəni idarə etməndir bu hamısı. Necə istənilirsə, insanların elə düşünməyinə yol açılır. Yəni mən özümü necə istəyirəm ki, siz görəsiniz və özümü təqdim edəcəm. Bu da elədir. Ona görə də özünü qəbul etmək, qüsurlarını və keçmiş səhvlərini inkar etmədən qucaqlamaq deməkdir. Bax, mükəmməllik budur. Bəzən yəni səhv edə biləcəyimizi, bəzən tənbəl ola bilərik, bəzən aqressiv ola bilərik, bəzən o, bu, yəni bu sonsuz sayda gedə bilir. Çünki biz insanıq. Biz daxili zəifliklərimizi qəbul etdikdə, onlar üzərində işləyib güclənmək üçün dürüst bir başlanğıc nöqtəsi tapırıq. Bax, məsələn, belə bir sizə misal çəkim. Əgər sizin bir yeriniz ağrıyırsa, deyək ki, sizin böyrəyiniz ağrıyır. Siz həkimin yanında qüsursuz, yəni özünüzü aparırsınız həkimə gedəndə. Soruşanda ki, haran ağrıyır? Deyirsiniz, mənim heç yerim ağrımır. Onda necə bura niyə gəlmirsən? Ona görə də daxili bir narahatçılıq, ruhda bir sıxıntı, bir gərginlik varsa, hər zaman biz psixoloqa müraciət edə bilmirik. Yəni təbii ki, bu bəzən maddi olaraq bu mümkün olur, bəzən olmur. Amma o an sual verəndə ki, bax, mən indi həkimə getsəydim, mən böyrəyimin müalicə olmağını istəsəydim, deməzdim böyrəyimin ağrımağını. Həkim bunu bilməsəydi, mənə doğru müalicə yazmasaydı, mən sağalaram, yox. Deməli, burada nə önəmlidir? Doğru müayinə, bu psixologiya dilində doğru konsultasiya aparılmalıdır, diaqnostika qoyulmalıdır. Necə ki, böyrəyə qoyuldu ki, məsələn, böyrəkdə daş var, ona görə belə sancır. Daha sonra bizdə başlayır, bizim də psixoterapiya, orada başlayır həkim müalicəsi. Dava dərman ola bilər, nə bilim, böyrəkdə deyə bilər ki, böyrək daşı balacadır, hoppan düş, daş özü düşəcək, məsələn, fərqli ola bilər. Biz də tapşırıqlar verə bilərik, müxtəlif terapiya üsullarından istifadə edə bilərik, həmin o problemin kökünə görə. Və ruhumuzda olan sıxıntıdan biz daha rahat qaça bilirik, nəinki bədənimizin bir yerimiz ağrıyanda. Amma müalicə istəyiriksə, bir yerimizdə yara ən çox nə vaxt ağrıyır? Kəsik nə vaxt ən çox? Qaşınır, sağalana yaxın. Ona görə də çox adam sağalana yaxın, o ruhu ki sağalır, onda baş verən o təşvişlər, onda baş verən o ruhundakı belə çalxantılarda çox adam dayanır və geri çəkilir. Amma bilmir ki, bu artıq sağalmaq mərhələsindədir. Ona görə bunlar hamısı baş verir. Yaxşı, özünü olduğun kimi qəbul etmənin gücü nədir? Onun gücü daxili inkişafdır. Çünki üzləşir, zəifliklərini bilir və onun üzərində çalışaraq daha da güclənir.
Bu özümüzü amansızca mühakimə etməyə dayandırıb daxili enerjimizi inkişafa yönəltməyə imkan verir. Özünə şəfqətli olmağın 3 əsas təməli. 1. Özünü qucaqlamaq. Mən istəyirəm ki, sizin də görməsəm də, hər biriniz özünüzü güclü şəkildə bir qucaqlayın. Qucaqlayın. Belə sığal çəkin. Heç nə fikirləşmədən ancaq bu hərəkət edin. Dərindən nəfəs alın bir dəfə. 3 saniyə saxlayın. 1, 2, 3. 3 saniyədə buraxın. 1, 2, 3. Özündən şəfqətin birinci yolu özünü sevə bilmək, özünü qəbul edə bilmək, özünə toxunmaqdan, özünə baxmaqdan zövq ala bilməkdən başlayır. Və siz fikir versəz, göz önündə olan böyük uğurlara imza atmış insanların heç birinin ağzından eşidə bilməzsiniz ki, mən özümə nifrət edirəm. Mənim özümdən xoşum gəlmir. Mən özümü sevmirəm. Yox. Mən özümü sevirəm və mən sevdiyim tərəfləri insanlara göstərirəm. Buna görə də insanlar məni sevir. Sizcə, bir insan özünün sadəcə qüsurlarını hamıya göstərsə, o insanlar gözünə necə görünəcək? Qüsurlu. Amma sevsə, güclü olduğu, yaxşı olduğu tərəflərini göstərsə, təqdir olunacaq. Çünki biz sosial varlıqlarıq. Biz sadəcə özümüz üçün yaşamırıq. Mən danışığımın qabağında nə dedim əvvəlində? Mən sevirəm danışmağı, bildiklərimi bölüşməyi. Mənim qida mənbəyim, ruhumun qida mənbəyi də, mənbəylərindən biri də budur. Deməli, mən bunu tapmışam. Ki, mən ondan zövq alıram. Kimisi mahnı oxumaqdan zövq alar, kimisi yazı yazmaqdan, kimisi nə bilim, məsələn, usta olmaqdan, kimisi maşın sürməkdən və özünü tapa bilməkdə bir yolu var. Ancaq özünü sevməkdən keçir. İkinci, artıq mən özümlə barışığam. Mənim özümə qarşı bir qayğım, bir sevgim var. Mən başlayıram eləmək, ətraf yığmağa. Özüm kimi düşünən insanlar, məni inkişaf elətdirəcək, məni gələcəyə doğru aparacaq insanlar və belə deyim, bu çox məşhur bir sözdür. Bunu hamınız məncə eşitmisiniz ki, sənin ətrafındakı 5 nəfərin sən ortalamasısan və 5 il sonra özünü harda görmək istəyirsənsə, elə insanlarla əlaqə qurmalısan ki, sən 5 il sonra sən artıq onlara başqa bir versiyasına çevrilirsən. Bəli, bu belədir. Sən yenə özünsən, amma sənin o insanlardan böyük bir xüsusiyyətlərin var. Məsələn, əgər sənin ətrafında özünü inkişaf elətdirmək istəməyən, daima deyinən, daima hər şeydən şikayətlənən, heç nədən razı olmayan, razı olmamasına rəğmən dəyişmək istəməyən insanla bir yerdəsənsə, sən də elə bil ki, bir neçə il sonra çevriləcəksən elə birinə. Amma sən özünü sevən, ətrafı sevən, kiçik şeylərlə xoşbəxt olmağı bacaran, inkişaf eləməyə maraqlı olan insanla bir yerdəsənsə, sən artıq başlayacaqsan ona baxaraq özünü də inkişaf elətdirməyə. Və üçüncü, fərqindəlik. Bax, bu fərqindəlik daha çox meditasiyalar vasitəsilə olur. Elə bu yaxınlarda 5 günlük bir meditasiya marafonu mənim olmuşdu. Mənim orada deməli, orada çox, yəni həqiqətən çox gözəl yorumlar alırdım hər meditasiya sonrası. Orada bir yorum var idi. Xanım deyirdi ki, mənim uzun müddətli bel ağrılarım olurdu. Və mənim o bel ağrılarım neynəsəm də keçmirdi. Heç bir şeylə keçmirdi. Dərman müalicəsi aldım, həkim aldım. Bilmirəm, meditasiyanın 3-cü ya 4-cü günündə bədən şəfalandırma idi və mən dedim ki, əlinizin içində bir çəhrayı
enerjini hiss eləyin və onu bütün bədən hissənizə, xüsusilə ağrıyan hissənizə toxundurun. Xanım da toxundurur və 1-2 gün sonra mənə şəxsən yazdı ki, deyir mən görürəm ki, mənim belim ağrımır. Deyirəm, yəni niyə ağrımır? Mənim belim ağrıyırdı. Deyir, sonra birdən ağlıma gəldi ki, mən ki o əlimdə o enerjini, o istiliyi yaydım və bədənimə toxundurdum. Ona görə bu ağrı keçib. Meditasiyada çünki biz nə edirik? Şuuru bağlayırıq. Biz o təhtəşüuru ortaya çıxardırıq. Ona görə də o vaxtda deyilən ifadələr, sözlər sənin öz gücünü, sənin öz enerjini, sənin öz belə deyim də bütün potensialını ortaya çıxardır. Və siz fikir versəz, ovucunuzu yaxınlaşdırıb, bax, əllərinizi bu cür hərəkət elətdirsəz, arada istiliyin gedib gəldiyini hiss eləyəcəksiniz. Və bu bizim öz daxili gücümüzdür, daxili istiliyimizdir. Və həmin o istiliyi biz bədənimizə toxundursaq, qəlbimizə, ağrıyan bir yerimiz varsa, ağrıyan hissəmizə, təbii ki, burada tam fokuslanmalısın. Həqiqətən siz ağrılarınızın keçdiyini, ruhunuzun dincəldiyini və sağaldığını görərsiniz. Özünü qəbul və mental sağlamlıq. Psixoloji araşdırmalar göstərir ki, daxili şəfqəti yüksək olan insanların həyat məmnuniyyəti kəskin şəkildə artır. Özünü qəbul etmə daxili təzyiqi aradan qaldırır. Bəs yaxşı, niyə özümü bağışlamalıyam? İndi mən sizə dediyim, oxuduğum bu cümlələri hamı gözünü bağlasın. Rahat oturun. Divandasınızsa divanda, stuldasınızsa stulda rahat əyləşin. Gözlərinizi yumun. Və mənim bu dediklərimi çox asta-asta, amma eşidə biləcəyiniz şəkildə pıçıldayın özünüzə. Niyə özümü bağışlamalıyam? Çünki mən insanım. Bəzən zəif, bəzən güclü, bəzən işıqlı, bəzən qaranlıq, bəzən sadə, bəzən qarışıq, bəzən sevgi, bəzən nifrət dolu, bəzən gümrah, bəzən əzgin, bəzən bütün bu hisslər mənə məxsusdur. Mən bilirəm ki, özümü sevmədiyim və qəbul etmədiyim müddətcə daxilimdəki işığı ətrafıma yansıda bilmərəm. Mən öz işığımla öz yolumu aydınladacağam. Çünki özümü olduğum kimi qəbul edəcəm. Özümlə üzləşəcəm və öz potensialımı həyata keçirəcəm. Çünki mən insanım. Və dərindən nəfəs alın. 4 saniyədə bu dəfə alırsınız. 1, 2, 3, 4. Saxlayırsınız 4 saniyə. 1, 2, 3, 4 və 4 saniyədə buraxırsınız. 1, 2, 3, 4. Açırsınız gözlərinizi. Daxili kəşf üçün 3 sual. Bu suallar hansılardır? Bunu özünüzə verin. Bugün keçirdiyim hisslərin kökü hara dayanır? Reaksiyalarımın səbəbini anlamaq. Daxili tetikləyicilərimizi, yəni o triggersləri idarə etməyə imkan yaradır. Yəni, istənilən baş verən, istənilən bizim münasibətimiz, istənilən bizim reaksiyamız, o ilkin reaksiyamız bizim bir təcrübəmizə dayanır. Biz nə vaxt onu təcrübə eləmişik? Yadımızda qalıb, məsələn, necə 2 vur 2-ni 4 elədiyini biz necə bilirik? Çünki təcrübəmiz var, keçmişik. Həyat da belədir. Ona görə
Biz nə edirik elə psixoterapiyada? Kökü tapırıq. Nədir bunun yaranmaq mənşəyi nədir? Əgər bu kökü tapılır, ortaya çıxırsa, insanın hər şeyə qarşı münasibət dəyişir. Başqasına göstərdiyim şəfqəti özümə nə dərəcədə göstərə bilirəm? Mən başqasına üzünə deyə bilərəm, sən çox arıqsan, sən çox köksən, sən beləsən, sən eləsən. Yox. Düzdür, belə insanlar var. Bu da əslində daxili bir kompleksin göstəricisidir. Ki, başqasının çox belə deyim, sevdiyim bir videoydu. Mənim Instagramdan qabağıma çıxmışdı. Orada bir xanım deyirdi ki, bir insan əgər özündə 3 saniyəyə sənin ona dediyin şeyi dəyişdirə, düzəldə bilmirsə, bunu ona demə. 3 saniyədə mən məsələn üstümdə toz var. De mənə 3 saniyədə təmizləyə bildim? De. Məsələn, əlimdə bir yazı var. Silə bilərəm 3 saniyə. De. Amma mənim saçımın rəngi, mənim geyimim. Mən artıq evdən belə çıxmışam. Gedib dəyişdirə bilərəm, saçımın rəngini dəyişdirə bilərəm. Kökəm, arıqlaya bilərəm, arığam. Kökələ bilərəm, yox. Ona görə də biz necə başqasına söz deyəndə fikirləşirik, özündə də o sualı deyəndə, o sözü deyəndə gərək düşünək. Mən bunu bu dəqiqə dəyişdirə bilərəm. Bəs niyə özümə bu qədər acımasız davranıram? Başqalarının fikirləri, başqalarının fikirləri mənim dəyərimi müəyyənləşdirirmi? Bu sual verin. Başqalarının gözündə özünü tapmaq asılılıq yaradır. Əsl dəyər daxildən gələn səssiz qəbullanmadır. Bu nədir? Məsələn, bunu həmişə aktyorun adı yadımdan çıxır. Robert De Niro. Robert De Niro'nun bir videosu var idi. Deməli, başqa aktyorlar da dərbi masadadılar. Deyir ki, həyatında çox gözəl bir şey baş verdi. Dayan. Həyatda bədbəxt bir hadisə baş verdi. Dayan. Keçəcək. Nə bilim, həyatında belə bir yenilik, belə bir dəyişiklik oldu. Dayan. Bu da keçəcək. Və yaxud da bura bir əlavəni mən edeyim. Hamı səni birdən-birə başladı təriflər yağdırmağa sənə. Dayan. Keçəcək. Birdən-birə hamı başladı səni tənqid eləməyə. Dayan. Keçəcək. Qalıcı olan heç nə yoxdur. Hamısı gəlir, keçir. Biz baxmalıyıq. Bu deyilən söz doğrudan mənə deyilir, yoxsa adamın özünə bağlı fikridir? Yoxsa adam özü haqqında belə düşünür və onu yansıtmalıdır da bir yerə. Başqa cür mümkün deyil axı. Yəni bu belə deyim də, aksiomadır bu. İnsan necə hiss eləyirsə, başlayır ətrafına qarşı da elə davranmağa. Ona görə də bizə qarşı bir insan hər necəsə davranırsa, birinci dayanmalıq bir dəqiqə. Məsələn, Sediqə, bir dəqiqə dayan. Mən doğrudan, məsələn, doğrudan mən, məsələn, deyək ki, savadsızam, yoxsa bu insan vaxtı ikən özünü inkişaf elətdirməyib, özünə yatırım eləməyib və özünü öz sahəsində daha savadsız hiss eləyir. Yoxsa onun düşüncəsidir, məsələn, mənə dediyi. Burada bir ayrım var və siz hər dəfə özünüzə o sualı verəndən sonra bir yerdən sonra görəcəksiniz ki, insanların elə 99% həqiqətən məni analiz eləyib, məni seyr eləyib, məni müşahidə eləyib, mənim haqqında fikirlər söyləmir. Öz daxili səsini mənə yansıdır. Deməli, mən öz daxili səsimi, belə deyim, oyatmalıyam, inkişaf elətdirməliyəm ki, mən hardansı səs eşidəndə özümü eşidim, onları eşitməyim. Çünki onlar heç biri mənim deyil, mənə məxsus deyil. Carl Rogers'ın belə bir sözü var ki, deyir, qəribə bir paradoksdur ki, özümü olduğum kimi qəbul edikdə məhz o zaman dəyişə bilirəm. Çünki biz elə bilirik ki, öz zəifliklərimizi, özümüzdə belə deyim də, qaçdığımız şeyləri görmədikcə biz
daha da güclü olacaq. Biz daha qabağa gedəcəyik və yaxud da ki, məsəl üçün, bəzən insan elə bilir ki, onun zəifliyini özü görmürsə, onu heç kim görmür. Yox, belə deyil. Bizim daxili səsimiz özümüzə qarşı necədirsə, insanlar bizə elə davranır. Biz özümüzü necə görürüksə, ətraf elə görürük. Yəni, daxili səs bizim özümüzdəki daxili rollarımız. Bütün bunlar ətrafın da bizə fikrini, hərəkətlərini formalaşdırır. Və burada o möcüzə o vaxt baş verir ki, sənin özünə qarşı dilin dəyişir, üslubun dəyişir və sən görürsən ki, insanlar artıq sənə elə yanaşır. Siz fikir verin, əgər hamının içərisində deyək ki, bir valideyn, bir ana uşağını məsələn döyür. Bir dəfə, iki dəfə siz indi fikir verin, ətraf həmin uşağa necə davranacaq, onun üstünə gedəcək. Hətta bəziləri belə deyim, risk eləyər, onu vurmaq da istəyər. Niyə? Çünki artıq onlar görürlər ki, bu uşağa belə davranmaq olar. İcazə var. Mən də davrana bilərəm. Burada nə var ki, bir dəfə adi söz deyərəm, bir dəfə keçəndə məsələn bir cimcik qopardaram. Nə olsun? Gözümün qabağında axı öz doğma valideyni belə davranır. Bu bizə də aiddir. Mən əgər oturub qalxsam, desəm ki, mən beləyəm, mən eləyəm, bu nə işdi, mən gördüm, bu nə də elədim, mən bu nə getdim, mən nə ağılsızam, mən nə şuursuzam. Bütün negativ sözləri mən desəm, artıq istəyirsiniz ki, hədə bir insan özü haqqında belə düşünürsə, çünki biz nə qədər unikalıq. Biz o milyonlarla təsadüf arasından, o ehtimal arasından ana bətninə düşüb, burada mayalanma prosesini keçib dünyaya gəlmiş insanlarıq. Biz bir möcüzənin, biz bir, necə deyim, yaradıcılıq abidəsiyik də biz. Və bununla belə mən özüm haqqında bu fikirlərdəyəmsə, bunda mənim ətrafdan başqa bir şey gözləmək, yəni nə gözləyim ki? Ona görə də uğurlu olmağın, qabağa getməyin, ilərləməyin yolu özümdən keçir. Mənim özümə qarşı münasibətimdən keçir. Özünü tanımaq və qəbul etmək bir dəfəlik hadisə deyil, ömür boyu davam edən gözəl bir səyahətdir. Bu daxilə səyahətdir. Necə ki, gedirsiniz, gözəl yerləri gəzirsiniz, görürsünüz, daxilə səyahətdə elədir. Öz cəhətlərinizi, özünüzə münasibətinizi, yaşadıqlarınızı görürsünüz. Və bu birdən-birə dəyişmir. Birdən-birə bizim özümüzə qarşı münasibətimiz dəyişə bilməz. Həyata qarşı o tutumu dəyişə bilməz, mümkün deyil. Bu yavaş-yavaş addım-addım. Birinci mövzumda nəyi dəyişdirə bilərəm? Mənim dəyişdirmək istədiyim şey mən özüm tək dəyişdirə bilirəm, yoxsa bir professionala müraciət edə bilərəm? Birinci bu addımları atmaq lazımdır. Birinci, yəni belə deyim, bunlardan başlamaq lazımdır ki, getdikcə, zamanla, illər, aylar keçdikcə görəcək ki, bizim bütün həyat strukturumuz, bizim bütün həyat fəaliyyətimiz başlayıb dəyişməyə və bu bitmək bilməyən, ömür boyu, yəni gözümüzü artıq bu həyata, yəni həyatdan o yumana qədər davam edən bir prosesdir. Özünü tanımaq, özünü dərk etmək, özünü qəbul eləmək, özünü sevmək. Ona görə də bu uzun, amma çox maraqlı, çox belə aksiyonlu, bəzən narahat edici, bəzən qürur duyucu bir yoldur. Ona görə də biz necə ki, o yeni doğulan uşağı danışdırmağa çalışırıq, bir ağzından bir söz çıxsın, bir nəsə desin, bir yenilik görək onda, nəsə kəşf eləyək. Bax, eyni marağı özümüzə göstərəndə, əsl möcüzə onda başlayır. Mən təşəkkür edirəm hər birinizə vaxt ayırdığınıza görə. Bugün bu seminara qoşulduğunuza görə indi mən sizdən suallarınızı almaq istəyirəm. Sualları verə bilərsiniz, çata yaza bilərsiniz, səsli olaraq verə bilərsiniz, fərqi yoxdur. Necə ürəyiniz istəyirsə. Amma verin. Mənə suallar verin, əgər varsa. Az verməmişik.
Çox sağ olun, sizə təşəkkür edirəm. Bəs qorxuları necə dəf etmək olar? Burada hansı qorxulardan söhbət gedir? Tam olaraq hansı tip qorxulardır bunlar? Psixoloji qorxudur, yoxsa hər hansısa bir əşyaya olan bir qorxudur? İlk addımı necə ataq? İlk addımı keçin aynanın qabağına, sıxılmadan bir 2-3 dəqiqə özünüzə baxın. Görün birincisi baxa bilirsinizmi? Hələ fiziki olaraq. Əgər bir 2-3 dəqiqədə dayanmadan göz-gözə baxa bilsəz, deməli daxilinizə də baxa biləcəksiniz. Bax, ilk addım budur. Birinci baxın özünüzə fiziki olaraq. Görmədiyiniz belə üzünüzdə cizgiləri baxın. Hallarınıza baxın, simaya baxın. Çünki üz bizim nəyimizdir? Yəni o şəxsiyyətimizi belirləyən bir belə deyim də bədən üzvümüzdür. Birinci oradan başlayın və bu addım deyəndə siz nəyi nəzərdə tutursunuz? Hansı problem var və o hansı problemin həll olunması üçün hansı addımdan söhbət gedir? Bax, burada bu önəmlidir. Salam. Salam. Salam xanım, bir daha. Bu utancaqlığı necə aradan qaldıra bilərik? Valla 40 yaşımıza çatmışıq, yenə utancağıq. Utancaqlıq bilirsiniz, daha çox nədir? Adınız necə oldu? Narınc. Səsləndirməyimi istəyirsinizsə. Narınc. Narınc, hə. Narınc xanım, əslində bu utancaqlıq da özünü yetəri qədər tanımamaq, özünü yetəri qədər sevməmək, özünü yetəri qədər qəbul etməməklə bağlıdır. Utancaqlıq nədir? Məsələn, deyirik bəzən qızlara ki, o yaman utancaqdır. Niyə utanır? Bir də baxacaqsınız ki, bədəndə nəyisə kompleks eləyir. Ruhsal olaraq onun kompleksləri var. Buna görə utanır, buna görə göstərməkdən qorxur. Nə vaxt ki, həmin o daxili qorxunla üzləşirsən və əslində görəndə ki, sən özünü ortaya çıxartdıqca, sənin bütün o gücün əslində o utandığın hissələrdədir. Məsələn, əgər bir insan oxumaqdan utanırsa, onun çox gözəl səsi var deməkdir. Əgər bir insan utanırsa şeir deməkdən, onun çox gözəl şeir demək qabiliyyəti var deməkdir. Mən onu çox müşahidə eləmişəm. Həmişə insan ən güclü olduğu, əslində ən başarılı ola biləcəyi, belə deyim, tərəfindən qorxur və onu ortaya çıxartmaqdan utanır. Burada sual var, niyə utanır? Burada artıq ailəyə gedib baxanda görürük, deməli nə vaxtsa bu məsələdə qadağalar qoyulub. Onun əslində utanmağı öz düşüncəsi deyil. Bayaq siz bir mövzuya toxundunuz, o uşağı belə sındırmaq olmaz. İnanın ki, mamamız bizim uşaq vaxtı o qədər bizi pisləyərdi bacılarına. Həqiqətən kim qonaq gəldi, bizdə vəziyyət oydu da, bilmirəm. Niyəsə bizim mamamız elə idi. Elə bizdə elə bir kök saldı da bu. Heç nə etməyə qoymurdu bizi. Nə bilim, yola çıxmağa qoymaz, kənddə yaşayırdıq da. O qədər sıxdı bizi, o qədər. Həqiqətən bizi, nə bilmək, çox bizi gerilətdi mamamız. Ona görə həqiqətən. Bu gecdir da, düzələn deyil məncə. Yox, mütləq düzələ bilər. Əgər neçə yaşınız var Narınc xanım? 43 yaşım var. Siz yaşınızın ən belə deyim, siz elə bir mərhələsindəsiniz ki, qadınlar üçün xüsusilə o fərqindəlik, o bilgəlik, onun hamısının ən yüksək mərhələsindəsiniz və ən belə deyim, böyük dəyişikliklər başlayır. Bir 20'li yaşlarda, bir 30'da, bir də 40'larda. O dönüş nöqtələri onlar o vaxtlarda başlayır və burada önəmli olan, siz həqiqətən bu problemi özünüzdə görüb dəyişdirmək istəyirsinizsə, inanın ki, 180 dərəcə dəyişə bilərsiniz. Özünüzə qarşı, bu belə deyim də, bu texnikalardır əslində. Psixoloji texnikalardır ki, məsələn, texnikanın biri budur, bunu sizə deyim, belə bonus kimi. Buna biz türklərdə belə gedir, duyğu odaqlı terapiya, yəni hiss mərkəzli terapiyada boş stol texnikası deyirik. Məsələn, bu terapiyanın özəlliyi nədir? Burada bizə vaxtı ikən
İşgəncə verən, ruhsal işgəncə, fiziki işgəncə fərqi yoxdur. Həmin o insanı o stolda otuzdururuq. Həmin o insana ürəyimizdən nələr keçirsə, hər şeyi deyirik. Bütünlüklə, o bütün hisslərimizi, vaxtı ikən demək istəyib deyə bilmədiklərimizi qusuruq. Bu yolla bizdə nə qalxır? Özgüvən. Çünki biz artıq o sözü deyə bildik. Özgüvən qalxandan sonra artıq səndə qəbullanma gedir. O insanı o cür qəbul eləmək və özünü olduğun kimi qəbul eləmək və dəyişimin açarı. Burada keçirik artıq şema terapiyaya. Burada o şemaları başlayırıq dəyişdirməyə. Artıq hisslər ki, qusuldu, bir rahatlama baş verdi. Mənim özgüvənim qalxdı. Əsas özgüvəndir. Özgüvən qalxdısa istənilən insanda dəyişimlər baş verir. Mən başlayıram sual verməyə. Mən özümü burada bacarıqsız hiss eləyirəm. Niyə? Bu kimin fikridir? Bu mənim fikrim deyil. Mən niyə onda özümün haqqında belə düşünürəm? Biz başlayırıq onu dəyişdirməyə, onu düzəltməyə. Çünki belə deyim, o qədər şərqdə daha da çox belə deyim də yayılmış bir şeydir ki, insan təvazökarlıq adı altında insanlar elə özlərinə, ətrafına nə ürəkləri istəyirlərsə deyirlər, deyir ki, yox mən məsələn bu işi yaxşı görür. Deyir, yox mən görə bilmirəm, mən bilmirəm. Niyə axı görə bilirsən bu işi yaxşı? Çünki nədir? Sən özünü tərifləyə bilməzsən, sən özünü olduğu kimi təqdim edə bilməzsən. Ona görə də burada biz nə edirik? O valideyn obrazı ki var sizin beyninizdə, o yer açıb və siz istəsəniz də, istəməsəniz də bu yaşınızda belə utancaq davranırsa, biz o valideyn obrazını dəyişdiririk. Və sizin qurduğunuz, sizin yaratdığınız elə sizin özünüzü valideyn kimi yerləşdiririk bura. Belə deyim də, loru dildə desək. Və artıq sizin hər şeyə qarşı münasibətiniz başlayır dəyişməyə. Çünki artıq siz müəyyən edirsiniz. Sizlə necə danışmaq olar? Sizlə necə hərəkət eləmək olar? Yəni dəyişim bizdə nə var? Bizdə içimizdə uşaq var, yetişkin var, valideyn var. 3 rolumuz var bizim. Və birinci əslində üstündə işləməyimiz gərəkən rol valideyndir. Çünki bizi idarə edən odur. Sonra içimizdəki uşaq vaxtı ikən yaralı uşaq, istədiklərini əldə edə bilməyən uşaq bundan işləməliyik. Çünki onun istədikləri yerinə yetməsə o çox çılğın olur, bizi çox vaxt belə deyim də uğursuzluğa apara bilir. Bir də yetişkin mən. Yetişkin mən obrazıdır ki, mənim hal-hazırda özümü olduğum kimi dərk eləməyim, olduğum kimi yəni real özümə və hadisələrə yanaşmağım. Bax bu da həmin o yetişkin obrazında olan dəyişikliklər olur. Belə. Ümid edirəm ki, sualınızı cavablandırdım. Sağ olun, minnətdaram. Buyurun. Həm də Aydan xanım, bax elə bil ki, illərlə Rusiyada mən yaşamışam. Orada o qədər elə bil ki, təklik yaşamışam da həqiqətən. Nə bilim, insan həqiqətən çox yorulmuşdum orada, həqiqətən təhlikdən. O birbaşa yansıdı da, nə bilim, o qədər təhlik yaşadım ki orada. O daxili təklik həqiqətən. Yəni insan istəyir ki, özü kimi insanları görsün, ona yaxın olan insanlar onun ətrafında olsun. Yəni bu bizim daxili ehtiyacımızdır, daxili yəni tələbatımızdır bu. Orada darıxmaq var idi, çox darıxdım. Elə də nə bilim, hamısı təsir elədi psixologiyamıza. Bəli. Yəni bunun ən gözəl yolu Narınc xanım psixoterapiyadır. Çox gözəl, yəni həqiqətən o problemləri həll eləyir. Əgər sizdə də təbii ki, dəyişməyə, inkişafa meyil göstərirsinizsə və doğrudan da onu istəyirsiniz. Çünki dəyişmə o ilk addım bəzən çətin gələ bilər, amma doğru insanı seçəndə fərqi yoxdur. Bizim çox mükəmməl psixoloqlarımız var. Yəni gözəl nəticələr əldə edə bilərsiniz. Məsələn, mən müəlliməyəm əslində, amma işləmirəm məktəbdə, uşaq hazırlaşdırıram, elə bilirəm hazır deyiləm. Bax bu da mükəmməliyətçilikdir də. Ki o ilk addımı ata bilməmək bax budur. Ki mən mütləq belə möhtəşəm o addımı atmalıyam. Mən mütləq möhtəşəm müəllim olmalıyam, ondan sonra insan içinə çıxmalıyam. Yox. Bir dəfə tələbələrin içində səhv demək də olar, şagirdlərin içində daha doğrusu siz yəqin məktəb müəllimisiniz. Səhv də deyəcəksiniz, düz də deyəcəksiniz, özünüzü pis də hiss eləyəcəksiniz, yaxşı da hiss eləyəcəksiniz. Yəni başlaya bilmə yəni o başlamaq olmayandan sonra siz özünüzü nə qədər mükəmməl
mükəmməlləşdirsəniz belə özünüzü yetəri qədər yaxşı hiss eləməyəcəksiniz. Çünki sübut yoxdur. Siz beyin nə ilə işləyir? Sübutla işləyir. Bax deyir ki, mən deyirəm ki, məsələn, mən psixologiya sahəsində möhtəşəməm. Məndən belə gözəl psixoloq yoxdur. Amma nə mən bir pasiyent qəbul edirəm, nə mən bir təlim keçirəm, nə mən bir hardasa işləyirəm. Amma mən deyirəm ki, mən mükəmmələm. Hə, yaxşı. Bəs mənim sübutum hanım? Özümə qarşı sübutum. Ha, mən danışıram, mənim danışıqlarım bəyənilir. Mən elmi əsaslı danışıram. Aha, bu mənim sübutumdur. Bu da elədir. Sizin artıq bir sübutunuz var ki, siz uşaq hazırlaşdırırsınız da siz. Hə, siz uşaq hazırlaşdırmağa da qorxursunuz. Mən üstünə etiket düşüb, onu da görmədim. Siz özünüzə ilk bir uşaq götürməklə özünüzə gərək sübut eləyəsiniz ki, siz müəlliməsiniz. Çünki siz müəlliməliyi oxuya bilərsiniz, amma beyin onu anlamır. Beyin hərəkətə baxır. Beyin sözləri və düşüncələrindən getmir. Düşüncə nə qədər olursa olsun. Bəli, birinci düşüncəmizi dəyişdirməliyik. Amma hərəkət yoxdursa, beyin ona inanmır. Deyir, mənə sübut göstər ki, mən inanım ki, sən müəlliməsən. Sən deyirsən ki, yaxşı müəlliməyəm. Sübut göstər. Yaxşı geri dönüş olsun o uşağın valideynindən. Bəzən biz düşüncəmizi belə dəyişdirə bilməsə də, gərək hərəkətimizi dəyişdirək. Mən sizə bayaq dedim, qucaqlayın. Siz bəlkə o vaxt özünüzə qarşı hissiniz mənfi idi. Amma bu o deməkdir ki, mən özümə şəfqətim var. Artıq beyin avtomatik elə düşünür. Və yaxud da bir oturuş var. Məsələn, mən əgər belə otururamsa, beyin elə bilir ki, mən özümü pis edirəm. Onda nə deyirik? Deyir, düz otur. Beyinə avtomatik mesaj çatır ki, yox, bu özünü yaxşı hiss eləyir. Pis hiss eləyən insan belə oturar, heç dik gəzər, belə başı yuxarı dik gəzər. Deməli, mən elə işləməliyəm ki, bu bədənin sahibi özünü yaxşı hiss eləsin. Beyin belədir. Sonra Axşamınız xeyir Siddiqə xanım. Çox sağ olun. Axşamınız Tamamına cavab aldım. Bir də bir şey deyim. Bu bəli, çox mükəmməlçiyəm. Hətta bunu övladlarıma da necə deyim, istəyirəm ki, uşaqlar yazırsınız. məktəbdə ən yaxşı olsun, bəli. Amma o deyil də, yəni baxıram ki, o mənim istədiyim kimi alınmır da. Mən onu necə dəf eləyə bilərəm ki, bu mükəmməlçilikdən çıxım da. Məsələn, ali təhsilliyəm, düzdür, kursda işləmişəm, bağçada işləmişəm. Amma belə orta məktəbdə işləməmişəm. Elə bilirəm ki, necə deyim, təşkilatçılıq eləyə bilmərəm məktəbdə işləsəm. Elə bilirəm ki, uşaqlardan, valideynlərdən bacarmaram. Amma halbuki bağçada işlədim, necə uşaqlar məni sevdi, mən onları sevdim. Bax, indi məsələn uşaq hazırlaşdırmaq istəyirəm. Elə bir içimdə bir qorxu var ki, birdən eləyənmərəm, birdən uşağa necə deyim, o valideynin gözləntisini edə bilmərəm. Halbuki bir zamanlar eləmişəm, yəni hazırlaşdırmışam. Sadəcə olaraq bilmirəm bu özgüvənsizlikdir, bilmirəm daxili qorxudur. Nəsə belə qəribəyəm də, yaxşı yerlərdə məsələn çalışmaq üçün bax, dil biliyim də var, sertifikatım da var, kompüterdən də sertifikatım da var, kompüterim də var. Yəni çox şey də belə pis çıxmasın, amma deyəcəm ki, elə bilirəm ki, yox, eləyənmərəm. Nəsə səhv eləsəm kimsə mənə pis baxar, nəsə olar. Bax, içimdə sanki qorxudur, inamsızlıqdır. Bunu necə dəf edə bilərəm? Burada birinci biz baxmalıyıq ki, sizin o daxili düşüncəniz nədən qaynaqlanır? Yenə mənbəyə gedirik. Məsələn, belə fərz eləyək ki, mənbəni tapdıq ki, vaxtı ikən siz yəni mükəmməl olaraq yetişdirilmisiniz, yəni həmişə sizdən ən yaxşısını eləməyiniz gözlənilib deyək. Biz burada həmin o düşüncəni, yəni həmin o ana gedib həmin o strukturu dəyişdirməliyik ki, sizin daxili səsinizi özünüzə qarşı dəyişdirək. Siz özünüzü öz bacarıqlarınızla olduğunuz kimi qəbul edə biləsiniz. Deməli, burada mənim bacarığım var, amma mən bunu qəbul eləmirəm. Bu deməkdir. Əgər bu qədər yetəri qədər bacarıqlar varsa, amma həyata keçirə bilmirəm və güvənmirəmsə, deməli məndəkini mən burada qəbul eləmirəm. Belə bir şey var və məsələn dediniz ya, uşaqlarımı o mükəmməl valideynlərin bir çoxunda olur. Çünki mükəmməliyyətçi olan valideynlər özləri mükəmməl olmaq istəyir. Amma olmaq da mümkün deyil də. Onu nə edirik biz? Yansıdırıq.
bir özümüzdən aşağıki nəslə. Daha onu elə bir ki, istədiyimiz kimi dəyişdirə bilərik, istədiyimiz kimi formaya sala bilərik, amma mümkün deyil. Onlar artıq başqa uşaqlardır. Onlar başqa kimliyə, başqa şəxsiyyətə, başqa ruha malikdir. Və bunu sizə deyim mən. Bu cümləmlə də bu sualı yekunlaşdırım. Ən çox valideynlər, öz üstündə işləməyən, öz yaralarını sağaltmayan valideynlər uşaqlarına yönəlirlər. Bütün fokus onlarda olur. Hansı valideyn ki, hansı insan ki özündən məşğuldur, özünün də bu həyatda, bu ailədə bir yeri var, özünün özündə bir yeri var, onun hamıya diqqəti bir sərhəd çərçivəsindədir. Yəni mümkün deyil ki, özünü tamamilə qoysun başqa yerə, tamamilə öz yoldaşına, öz nə bilim qohumlarına, valideynlərinə fokuslansın. Ona görə də birinci özümüzə fokuslanaq, birinci özümüzə baxaq, özümüzü qəbul eləyək, o addımları ataq. Bəzi dəyişdirilməli şeylər var ki, bu cür məsələlər çox vaxt, yəni o psixoterapiya prosesində həll olur. Çünki biz nə qədər desək də özümüz bir çox şeyi özümüzə dəyişdirməyə bacara bilmirik. Çünki bizə kənardan bir baxış lazımdır. Bizə bir necə deyim, elə bir ortam lazımdır ki, biz orada yargılanmayaq. Biz orada ürəyimiz istəyəni, ürəyimiz istəyən kimi aça bilək ki, daha sonra həmin o hadisələrə baxaq, özümüzə baxaq və dəyişim bax məhz burada başlayır. Özümə mən əgər rahat şəkildə baxıramsa, öz resurslarımı qəbul eləyib, resurslarımı həyata keçirmək gücüm varsa, mən özümü xoşbəxt hiss eləyəcəm. Əks halda məndə potensial var, həyata keçirə bilməyəcəmsə, bu məndə frustrasiya halına səbəb olacaq. Yəni məndə bacarıq var, amma mən həyata keçirə bilmirəm. Bir də Siddiqə xanım, üzr istəyirəm. Elə bil mən atam da yəni biraz narahat adam olubdu. Mamam həmişə deyirdi ki, yəni oxu, elə bir ki, belə necə deyim, oxu ki, yəni atan görsün ki, biz bunu bacardıq. Yəni necə deyim, elə bir atam istəmirdi ki, mən oxuyum, amma mamam elə bir dedi ki, yox, oxu. Bir növ hiss eləyirəm ki, yəqin mamam da mükəmməlçilik olubdu ki, ondan da mənə yansıyıbdımı, ya belə bir şey. Yəni daxildən gəlir də yəqin ki, o daha doğrusu Əlbəttə uşaqlıqdan. Bəli. Bəli, ancaq uşaqlıqdan gəlir. Çünki bizim bir belə deyim də daha türkcə deyim, dişil və eril enerjimiz var. Yəni bizdə testosteron hormonu da var, bizdə androjen hormonu da var. Bizdə kişi beyni də var, qadın beyni də var. Və bizi addım atmağımıza sövq eləyən bizim o belə necə deyim, daha eril gücümüzdür ki, bizi qadın nədir? Qadın yaradıcıdır, qadın böyüdəndir, qadın inkişaf elətdirəndir və bizim daxilimizdə bu da var. Digər gücümüz isə bizi irəli aparan, bizi sözümüzü deməyə belə qüvvətləndirən. Bu bizim o atadan daha çox aldığımız özgüvəndir. Ana bizi daxilən qadın kimi bəsləyir. Ata isə biz xaricdə özümüzü necə təqdim eləyək, iş həyatında nə edək, bax onu formalaşdırır. Orada boşluğu olan qızlar çox vaxt iş həyatında çətinlik buna görə yaşayırlar. Buna görə özlərini ifadədə, bacaqların ortaya çıxmağında. Çox sağ olun, Allah razı olsun. Buyurun. Sonra burada bir sual daha gördüm. Mən də sözümü deyə bilmirəm. Yoldaşım mənə hər daim sən savadçısan, sən dünya görüşün yoxdur deyir. Bu nə? Bu özünə aid olan deyil, çünki özü həqiqi savadlı, hər şeydən məlumatı var. Bax bu nədir? Hər şeydən məlumatı var, amma özünü həqiqətən hər şeydən məlumatlı kimi hiss eləmir. Özündən barışıq deyil. Çox ehtimal. Ana obrazı belə kişilərdə yox, daha çox ata obrazı belə çox belə ciddi, əzən, oğlunu, belə kişiliyini məhz oğlunun üstünə göstərmək istəyən atalar olur. Və bu cür oğlanlar. Bilirsiniz necədir? Bax, mən özümü həqiqətən rahat, huzurlu, özümdən həqiqətən mən razı hiss eləyirəmsə, inanın. Mən heç qarşıdakının qüsurunu belə görə bilmirəm. Mən heç çox vaxt qabağımdakı, belə deyim də, adamı da yəni belə deyim də, lazım olmadı görmürəm. Mən o qədər özümlə məşğulam. Amma mənim daxili bir narahatçılığım varsa,
Siz necədir? O qədər məşhur vəkillər, həkimlər mən yəni tanıyıram ki, elə məhz həkimlər mən o qədər məşhur tanıyıram ki. Yəni gəlib elə bir pillələrə, amma yenə də bu sözdən narazıdır və əzməyə meyllidir. Ya sən artıq ən belə o ixtisasının yüksək yerində, savadının, biliyinin yüksək yerindəsən. Bəs sən niyə hələ də insanların məhz qüsurlarını görürsən? Ki, buna qüsur demək olarsa, bəlkə heç bu qüsurda deyil. Çünki o daxili huzur yoxdur. Daxili rahatlıq və razılıq yoxdur. Bax, belə insanlar, özünü həqiqətən savadlı hiss edən insan heç bir zaman başqasına savadsız deməz. O nə isə bilir, texniki olaraq bilir. Ruhsal inkişaf lazımdır. Yəni o bilgi çox bilmək önəmli deyil. Yəni bir insanın ruhu inkişaf eləməyibsə, ruhu yetişməyibsə, bu inkişafını tamamlayıb demək deyil. O sadəcə texniki bilgiləri deyir. O bir məşhur bir söz var. Bunu da deyim, bu sualın cavabını tamamlayım. Nazilərin, həkimlərin o vaxt çox qorxunc təcrübə aparıblar, onlar dənəkləri olub və ondan sonra ya bu sözü deyən məşhur bir adamdır. Mən də biraz adlarını da bilirəm ara sıra. Deyir, mən gördüm ki, ən güclü həkimlər necə qorxunc təcrübələr həyata keçirir. Ən savadlı, ən belə işini bilən, təcrübəli hərbiçilər hansı, yəni vəhşiliklərlə məşğuldur. Ən savadlı müəllim dediyimiz insanlar nələrlə məşğuldur və mən gördüm ki, ən savadlı olmaq yox. Yəni Alman xalqına müraciətən deyir ki, biz ən savadlı yetişdirməli deyilik. Biz insani olaraq, insani hissləri yüksək insanlar yetişdirməliyik cəmiyyətə ki, yəni cəmiyyət bir ruhsal olaraq, mənəvi olaraq qalxsın. Yəni önəmli, bilgi önəmli bir yerə qədərdir. Əgər bir insanın insani cəhətləri geridədirsə, yəni artıq belə deyim də, o insanın biz bilgə deyə bilmərik, o insana dünya görüşü də deyə bilmərik. O sadəcə bilir. Çox insan bu dəqiqə hər şeyi bilir. İnternet dövrüdür. Bilməsə belə 2 saniyədə axtarır. Ona görə də sizin özünüzə birinci baxın. Bəlkə siz də hardasa özünüzə qarşı belə fikirləşirsiniz. Bəlkə ona görə sizə belə sözlər deyən insanla ona görə ailə qurmusunuz. Əgər özünüzə qarşı münasibətiniz, fikriniz dəyişsə, siz avtomatik görərsiniz ki, ətrafın da sizə qarşı münasibəti dəyişər. Və niyə belə bir insanla ailə qurmusunuz? Bax, bunu tapmaq lazımdır. Nə gətirib, hansı səbəbdən məhz bu profildə bir insan? Yaxşı. Sonra salam. Mən bəzi insanları saplantı halına gətirirəm. Səhər duranda bütün gün onlara məhkəmə qururam. İndi necə dedim ki, həmin insanlar sadəcə görəndə yadıma düşsünlər, həyatın mərkəzi onlardır. Çünki həyatımın mərkəzi mən olmalıyam. Bəli. Mərkəzdə mən olmalıyam. Əgər mən mərkəzdə olmasam, o başqa bir neçə insan olsa, mən də hara baxsam onu görəcəm. Mən özümü qoysam mərkəzimə, mən öz fəaliyyətimi qoysam, mən öz kişiliyimi qoysam, onlar özləri üçün var, onlar özlərini fikirləşir. Mən də özümü fikirləşməsəm, əlbəttə ki, mənim beynimdə geniş bir sahə açılacaq, ora dolacaq başqaları ilə. Mən orada olmasam əgər. Amma mən orada olsam özüm, məni maraqlandırmayacaq başqalarının fikirləri. Onlar, siz insan bir müddətdən sonra elə bir mərtəbəyə gəlir ki, yəni belə üzr istəyirəm, sənin üzünə təhqiramiz ifadə belə desələr, sən deyirsən ki, hə, yəni o mən deyiləm axı, sənin o dediklərin. Yəni mən niyə onu durum fikirləşim? Mən niyə məsələn mənə deyilən bir sözü gedim, saatlarla, günlərlə fikirləşim? Fikirləşmək, burada sual lazımdır. Bir, bu fikirləşmə mənim əlimə nəsə verir, mənim o sinirlərimi oyatmaqdan başqa? Yox. Məni inkişaf elətdirir? Yox. Məni qabağa aparır? Yox. Mənə nəsə öyrədir? Yox. Mənim ruhumu sakitləşdirir? Yox. Bəs bu qədər yoxlar varsa, mən niyə hələ də fikirləşirəm? Deməli, burada dəyəri özünə qarşı belə deyim, fokuslamaq, özünə qarşı yönləndirmək lazımdır. Sonra mən insanlara həmin anda cavab verə bilmirəm. Qəlbim qırılsa belə içimə atıram. Sonra düşünürəm və öz-özümə deyirəm ki, kaş ona belə deyərdim. Bu necə düzəldim? Bu çox adamda olur.
Çünki bax məsələn bu ailə strukturuna da baxsaq, çox vaxt danışma. Atan gəldi, sakit dur. Cavab qaytarma özündən böyüyə, həmişə hörmətli davran. Bax bu cür böyüyən ailələrdəki uşaqların bax qurduğu cümlədir bu cümlə. Niyə? Əgər o insan yanlış da danışırsa, o insanın 90 yaşı belə olsun, nə fərqi var? Yanlış deyir axı. O sadəcə yaş alıb. O yaşla bilgəlik alıb, bilgi alıb, almayıbsa, mən niyə o yanlış deyəndə müdaxilə eləməyim? Sırf məndən böyükdür deyə. Yaşı nə qədər önəmli faktordur ki, güya. Ona görə də biz burada belə şeylər veririk, belə deyim də, tapşırıqlar veririk terapiyalarda ki, yavaş-yavaş yoxla. Məsələn, birinci məsələn tələbələr yanıma gələndə deyir ki, məsələn danışa bilmirəm, ifadə edə bilmirəm. Deyirəm ki, bax bir dəfə bu sənin tapşırığındır. Bax bu tapşırığı eləmədən gəlmirsən o birisi seansa. Müəllim sual verdi. Cavab verməsən belə əlvi qaldır. Hərəkətə keç. Bilmirsən. O şeyi qır, o bariyeri qır. Nəsə bir sözdür. Çıx lövhəyə danış. Fərq eləmir. Ən çox da sosial fobiyası olan bir neçə il bundan qabaq, o da 40-lı yaşlarındaydı. Adına qədər xatırlayıram. Onun da çox ciddi bir yol qət eləmişdik. Məndən qabaq bir psixiatra gedirdi. O da çox yaxşı işləmişdi həmin bəyin üstündə. Ona verdiyi tapşırıqlardan biri bu olmuşdu ki, məsələn, girirsən Migros deyəcəkdim. Məsələn, Megastora. Deyir, Megastora gir, satıcıdan soruş ki, bu mağazanın adı nədir? Bu da Megastor hardadır? Yox da ki, gir içəri bir, nə bilim, müəyyən bir şey seç, onun qiymətini soruş. Amma nəsə danış, nəsə açılış. Yəni bu nədir? Bunlar hamısı addımlardır. Bu addımı atdıqca beyin bilsiz nəyi görür? Bir hərəkəti, bir təkrarlamanı, biz nə qədər özümüzü kimlərsə, necəsə, yəni hesab eləsək də, əgər onun yenə deyirəm, sübutunu görməsə beynimiz, ona inanmır. Ona görə də mən qorxmuram, mən danışacağam, mən məsələn qabağa gedəcəm. Deyirsinizsə bunu eləyin. Kiçik addımlarla. Ona görə də kimsə qəlbinizi qırdı, dayanın. Nəfəs alın dərindən. Deyin ki, bax mən indi addım atdım. Atmadım qalacaq. Nəsə bir sözdür. Deyə bilmirsiniz, deyin ki, sən səhv danışırsan. Şimdi ilk addım bu olsun. Sən səhv deyirsən. Və başqa nə danışırsın? Deyin, çıxın otaqdan. Aha, məsəl odur ki, deyin. Səsiniz adamı sakitləşdirir. Çox sağ olun, siz sağ olun. Təşəkkürlər sizə. Müəllimə ruhumuz necədir? Necədir? Uğurlar sizə təşəkkür edirəm. Mənim yoldaşımın olmazları, qısqanclıqları məni yorur, hər şeyə qarışır. Problem məndədir. Mən deyirlər ki, şuur altında sən özünə qadağa qoymusan, özünə, ona görə elədir. Mən neyləyə bilərəm? Şuur altında bu qadağa bilsiz nə vaxt baş verir? Yəni ailə strukturuda, daha da çox belə deyim, ataların belə bir qoyduğu qadağalar varsa, yoxud ananın qoyduğu bir qadağa varsa, bu sənin daxili səsvə çevrilir və sən elə bir adamla həyatını birləşdirirsən. Məşhur bir psixiatrın bir sözü var, deyir ki, insanlar çox vaxt ortaq travmalarından bir araya gəlirlər. Yəni biz kimlərlə evlənirik, deyək daha belə işin ən son nöqtəsi deyək evlənməkdir də. Evlənirik. Bizi birləşdirən travmalar var. Həyat yolu var. Əgər biz bir-birimizi sağalda biliriksə, biz bir-birimizdə gördüyümüz əksiklikləri tamamlaya biliriksə, bu yol gedir. Çünki biz tanış olanı seçirik. Bizə vaxtı ikən deyilən tanış sözləri seçirik. Ona doğru gedirik. Bax, məsələn, necə deyim, mən bugünə qədər, bax, deyək ki, bu konfetlərdən. Əgər mən həmişə bunu yemişəmsə, bu birlərinə xəbərim yoxdursa, mən masada bunu görüb seçəcəm. Mən bunun adını bilmirəm. O bildiyim, cəhənnəm bilmədiyim, cənnətdən üstündür məsələsi var. Bax, odur. Mən bunu götürməyəcəm, mən bunu seçəcəm. O da belədir. Həyatımızda seçdiyimiz insanlar. Vaxtikən bizim tanışdığımız olan insanlardır. Ona görə biz burada
bilməliyik ki, biz niyə o insanla bir yerdəyik? Amalımız nədir? Biz özümüzdə, biz bir-birimizə nəyi inkişaf elətdirmək üçün, nəyi dəyişdirmək üçün, nəyi öyrənmək üçün bir araya gəlmişik? Və yaxud da ki, bəlkə ola bilər, yollarımız ayrıla bilər. Nəyə görə ayrılmalıdır? Və yaxud da ki, nəyə görə ayrılmamalıdır? Bax, bütün o sualların hamısının özünün cavabı var və bu cavablar da ortaya çıxdıqca artıq dedim, problemlər də yavaş-yavaş həll olmağa başlayır. Və bu o demək deyil ki, bu sizin sadəcə daxili düşüncənizdir. Xeyr. O qədər insanların özlərinə bağlı problemlər var ki, o demək deyil ki, mən özüm haqqında belə düşünürəm. O özü haqqında belə düşünür deyə. Onun özünün beynində qadağalar var deyə, o mənə qadağaları bu yollarla qoyur. Çünki onun öz daxilində də ən böyük qadağa. Mənə də qoya biləcəyi qadağa budur. Məsələn, qısqanclıqdır, ya nə bilim, falan hərəkətə qarışmaqdır, ora getməyinə, bura getməyinə qarışmaqdır. Yəni qətiyyən belə fikirləşməyin ki, burada bir dənə problem sizin özünüzə qadağa qoymağınızdır. Yox, o insanın beyni qadağalarla doldu, inanın. Hansı insan ki, qarşıdakına müəyyən qadağalar qoyur, onu nələrdənsə belə deyim qısıtlayır. O əslində o şeyləri ən çox eləmək istəyən özüdür, o içindəkidir. Sadəcə indi o qadağalara görə eləmir, bastırır və sizin üzərinizə tətbiq eləyir. Aha, belə sual cavabımızı da elədik. Və yavaş-yavaş yekunlaşdıraq. Xoş oldu. Qiyabidə olsa sizlə tanış olmaq. Bizim 4-cü və 5-ci gündə davam eləyəcək. Bu marafonumuz, yəni ayın 4-ü və 5-i. Yenə hər birinizi görməkdən şad olarıq. Gecəniz xeyrə qalsın. Ayşən xanım, yavaş-yavaş yekunlaşdıraq mı? Yaxşı. Oldu. Sağ olun. Gecəniz xeyrə qalsın. Sabah inşallah yenə eyni saatda görüşərik. Siz sağ olun. Buyurun.